Namiq mənə Namiq Əliyev olaraq Məna Əliyev üçün atadır. Mən hər zaman deyirəm ki, xalq üçün Namiq mənadır. Mənim üçün isə sadəcə Namiq Əliyevdir. Bu uğurlardan da əlavə artıq dünyanı da belə fəth eləsəm, mənim üçün ən böyük uğur odur ki, mən Namiq mənanı oğluyam. Əvvəllər mənə deyirdilər uşaq vaxtı ki, sən də deyəsən, sən də nə bilim, sənətlə məşğul olacaqsan. Deyirdim, yox, mən futbolla məşğul olurdum, futbol oynayırdım. İstəyirdim ki, özüm gələcəkdə futbolçu kimi görmək istəyirdim. Çəkiliş gəlirdi evə, ya atamla arası çəkilişə gedəndə də, yəni sual verir də sıxılırdım. Yəni özüm görmürdüm bu sənətdə. Atama, anama olan sevgimi vərəq üstündə hələ ki göstərməmişim. Yəni pərdə var, yəni ata ilə oğul arasında. Yəni elə yaxşı ki var. Yəni sevgimizi belə necə deyirlər, atdan-atdan bir-birimizə göstəririk də, amma yəni üzdə deyil, yəni belə yaxşı şeylədir. Yəni ki, istəyər də bir valideyn kimi övladını. Amma belə şeir qəzəldə yox. İnanıram ki, bu mahnı onun xoşuna gələr. Çünki dəfələrlə verilişdə oxuyanda reaksiyadan hiss eləmişəm ki, yəni hətta o qədər pərdəli ki, yəni bir-birimizə mən ona mahnını göstərmirəm, ya belə şey eləmirəm. Hardansa eşidəndə, hardansa qulağı asanda elə mənə də elə xoşdur ki, qoy kənardan eşitsin kimlərdənsə, yəni o qurğu sevinsin. Aram, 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 hər şeyi unudaram. Aram, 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 keçmişi aram, aram. Və ümumiyyət tamaşaçılar, təbii ki, hər bir övlad valideyni haqqında müxtəlif sözlər söyləyə bilər, amma ürəyindən gələn sözləri, fikirləri kameraya söyləmək biraz çətindir. Özür, biraz məna elə bil ki, sizin kimin söhbətçil deyil, yoxsa mən elə gəlir. Elədir, elə deyil. Hər şey yerində olanda yaxşı olur. Yox, atanız məsəl üçün çox danışan və yerində danışandı da, amma gözəl dil qabiliyyəti var. Pis danışmır da, yəni. Hə, həmişə, Namiq mənim saatlarca danışdım, mən yəni dinləyərəm onu. O qədər bəli ziyalılarımızdandır ki. Mənada belə deyil, yəqin, ava-ava biraz başqadır, hə? Atası belə desin. Ola bilsin, indi bir yerdə etdiyinə biraz o da təsir göstərir. Həm də sizin verilişimiz o qədər məsuliyyətdir ki, sizin qarşınızda da danışmaq məsuliyyət tələb edir. Bizim haqqımızda gözəl fikirlərimizi söyləyirsiniz, amma sizin yetərin qədər intellektual səviyyəviz hər birimizə xoş təəssürat bağışlayır. Çox sağ olun. Və mən elə məna haqqında bu gənc yaşında o sujeti ki, hazırlamışsınız, bu gənclərə göstərilən böyük qayğıdır ki, gənc istedadları belə dəstəkləyirsiniz. Ümumiyyətlə, ATV kanalı hər zaman istedadlara cığır açıb, qapı açıb. Mənim də burada bir sıra layihələrim olub ki, hər zaman dəstəyini göstərib ATV kanalında. Bu gün də bariz nümunəsindən biri elə mənim haqqımda hazırladığı sujetdir. Yəni, mən o yaşda olanda İncəsənət Universitetində təhsil alırdım, amma onda bizim sənət elə idi ki, efir məkanlarına cığır açmamışdı. Efir məkanlarında qadağalara məruz qalırdı. Sonra xalqın tələbi və təkidi ilə Ulu Öndərimizin hakimiyyətə qayıdışından sonra artıq milli mənəvi dəyərlərimizə belə deyək ki, dəstək oldu, qiymət verildi. O cümlədən bizim söz sənəti, bədaiyyətən şeir sənəti, bədiyyə janrı da efir məkanlarına cığır açdı, layihələr oldu. Novruz şənliklərində möhtərəm cənab prezidentin qarşısında çıxışlarımız oldu. Bu da sənət adamlarına, söz sənətinin daşıyıcılarına böyük motivasiya, böyük stimul verir. Əhməd, sizin bir oğlunuz var? Bəli, bir oğlum, bir qızım var. Allah bütün övladlar sağlasın. Çox sağ olun. Niyə bu sənət? Adətə, məsəl üçün, mən sual verirəm də bizim dəyərli sənətkarlara da, sənətçilərə də. Deyirlər, yox, istəmirik, istedadı var, amma istəmirəm, çox çətin sənətdir. Axırıncı dəfə Cabir Abdullayeva sualı verdim. Nanəlini izləyərsiniz bu həftə, çox dəyərli Cabir Abdullayevla bizim maralı verişimiz olub. Bəli, oğlu danışdı Cabir mənim haqqında, dedim ki, istərdinizmi oxusun? Dedim, nənə, var səsi, oğlumun da, qızımın da, amma istəmədim, çox çətindir bu sənət. Mənə də, yəni yeni yetmə yaşlarında bir yaxşı, belə deyək ki, məktəbdə təhsil alırdı. Ora o vaxtı daxil olmaq çox çətin idi. Yəni ki, təhsil alırdı. Sadəcə olaraq, bilirsiniz, az yaşı ilə mənim sənət yoldaşlarımı, dostlarımı gördü. Məsələn, Allah ruhunu şad eləsin, Məşəd Olmağı gördü, bayramı gördü, ruhları şad olsun. Dinlədi, bir də gördüm, yazır, bir də gördüm, deyiriz. Mən əslində İstəmirdim, çünki bu sənətin çox çətinlikləri var, amma gözəl janrdır, Nanə xanım. Dünyada analoq olmayan janrdır. Hər bir janrın öz gözəlliyi var, musiqinin, aşıq janrının, muğamımızın. Amma bədahətən, bədihə janrının söz demək, bu analoq olmayan bir janrdır. İndi də bizim sənətə
yeterin kadar gənclər ordusu axın edib ki, o gənclər ordusunun arasında inandırmışsınız ki, elə istedadları var ki, mən kövrəlib qulağı asıram. Bilirsiniz ki, əruz vəzinin bəhirləri, təhvilələri çox çətindir. Yəni, əruzda bunu söyləmək həddindən artıq çevik zəka tələb edir, yaddaş tələb edir ki, o da gənclərimizdə bu günləri çoxdur. O da, bilirsiniz, yenə deyirəm ki, məsələn, efir məkanları ki, bizə qapı açır, bu gənclərə stimul verir. Sizin televiziyada, məsələn, məhz sizin verilişinizdə bizim janrından bağlı o qədər verilişlər həsr eləmişsiniz ki, bəli. Ona görə... Amma anamdan bir sual verim sizə. Buyurun. Dedik ki, yaxşı çevrəniz var, bilirəm, yaxşı dostlarınız da var, sənətinizə dəyər verən. Hər hansısa başqa bir təhsil də alsa da yaxşı işə də cəldərdiniz, yəni mən bunu bilirəm. Təbii, təbii. İndi bu gizlətmə burada yeri yoxdur. Mən anladım ki, siz onun qarşısında dayanmadınız. Səni bu xoşbəxt edirsə, bala, get bu işin dalayacağım, belə söylədiniz. Çünki işimiz bizi xoşbəxt eləməlidir. Biz həyatımızın demək olar ki, çox hissəsini işimizlə bağlı yaşayırıq. Ümumiyyətlə, xoşbəxtliyə gedən yol həvəsdən asılıdır. Aha. Mən elə düşünürəm ki, və istedad... Ulu öndərimizin bir kəlamı xatırlayırım ki, istedadlı insanlara qayğı lazım. İstedad bu xalqın xəzinəsidir. Məsələn, bax, bizim bir Vüqar Biləcəri var idi, Hökməli kəndinin yetirməsi idi. Gənc yaşından çox böyük istedadı var idi, oyun kitabının təqdimatı oldu. Yəni, bilirsiniz, mən baxıram, inanırım sizə ki, çox kövrəlirəm ki, onu qoruyub saxlaya bilsəydi, bəlkə də gələcəyin böyük bir şairi yetişirdi. Hələ o az yaşı ilə yaradıcılığı belə zəngin idisə, onun bir neçə illər keçəndən sonra mən inanırdım ki, bəlkə də dövrümüzün Seyid Əzimi yetişərdi, bəlkə də dövrümüzün belə deyək, Sabiri Füzulisi yetişərdi. Yəni ki, onda o istedad vardı. Yenə deyirəm, Nanə xanım, bu ölçülər ki var əruz vəzində, bilirsiniz ki, əruz vəzinin yaranış tarixi dəvə kərvanının ləngər vurmağındandır, gelişindən əruz vəzində. O əruz vəzində bədahətən şeir söyləmək, gördüyü o saat demək çox çətindir. Və orada bir bədii təsvir, burada bir aktyor oyunu var, burada bir səhnə danışığı var, burada bir nitq mədəniyyəti var. Sadəcə olaraq Sovet dönəmində yenə deyirəm ki, qadağalara məruz qalıb, meyxanələr küncünə sıxılmışdı. Amma bu günləri mümbit şərait var. İstedadın varsa, studiyalar var, ondan sonra sosial şəbəkələr var ki, ondan sən irəli gedə bilərsən. Mənada da bu istedadı gördüm, hiss elədim və artıq tamaşaçılar tərəfindəndir. Mənim övladımdır deyənə demirəm, yaşlılardan üzr istəyirəm. Eşitdim ki, dedilər ki, tərbiyəlidir, əxlaqlıdır. Ya, özünə məxsus səs tembiri var. Yəni ki, bəyənli bir də gördüm ki, artıq doğrudan da xeyli insanlar müraciət elədi ki, mənanı erişənliyinə istəyirik, belə elə. Yəni, bu da məni sevindirir. Əlbəttə, amma, valideyni qürurlanmaz mı? Amma mənanın məsuliyyəti daha böyükdür ki, tanınmış Simanın övladıdır. Bəli. Mən, məsələn, atam tanınmış Sima olsaydı, mən o məsuliyyəti dərk eləyərdim ki, daha da ciddi olmalıyam, daha da məsuliyyətlə yanaşmalıyam. Çünki... Arada bir mənanı da göstərin ki, bir görək reaksiyalarına. Hansı işdə zəhmət varsa, o işdə mütləq bəhrə var. Yəni, zəhmət çəkməlisən, istedadla zəhmət qoşa addımlamalıdır ki, səni uğura çatdırsın. Bəli.